Ölkəmizin İtaliyadakı səfiri Rəşad Aslanov bu ölkənin Antkronos nəşrinə ünvanladığı məktubunda ermənlərin yaydığı dezinformasiyaya cavab olaraq qarşı tərəfin yalanlarını ifşa edib. O, erməni səfiri Soyunar Hambardzumyanın müsahibəsinə cavabında Ermənistanın regionda sülhün bərqərar olmasını yalnız sözdə istədiyini, qarşı tərəfin nümayiş etdirdiyi qeyri-konstruktiv münasibəti önə çəkib. Eyni zamanda Azərbaycanın Qaraqabğ bölğəsində yaşayan erməni sakinlərin etnik təmizləməyə Rus qalması ilə bağlı ittihiyaları da qətiyyətlə rədd edib. Bildirib ki, Qarabağ bölgəsinin erməni sakinlərinin Ermənistan'a köçməsi fərdi qərarlar əsasında baş verib və məcburi köçkünlüklə heç bir əlaqəsi yoxdur. Ermənistanın əsasız ittihamları BMT-nin ixtisaslaşmış qurumlarının hesabat və bəyanatları ilə açıq şəkildə ziddiyyət təşkil edir deyə səfir əlavə edib.